Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. ARB TV-nin sözbaz verilişinin növbəti qonağı müğənni Elnara Xəlilov olub. Milli Az xəbər verir ki, müğənni maraqlı açıqlama verib. Özümdə bir şey hiss etdim, bunu ilk dəfədir deyirəm. Sentyabrdan bu yana artıq 9 aydır ki, mən ətir vurmuram. Ehtiyacı da duymuram və yadıma da düşmür. Sevdiyimiz ətirlər var. Nəinki vurmaq, hətta burnuma belə yaxınlaşdıra bilmirəm. Mənim üçün ətir hər zaman əhval-ruhiyyədir. Mənim o qədər əhvalım yoxdur. Artıq tükənmişəm.